Bayqlar, bu dəfə sizi belə bir ekstremal şəraitdə salamlayıram demək istəyərdim. Amma bu sadəcə bir rəsimdir. Digər rəsimlərdən fərqi isə reallığı özündə daha çox əks etdirməsidir. Və beləliklə, bugün sizə 3D rəsimlərdən danışacağım. 3D rəsimlərdən danışarkən təbii ki, hər birimizin ağlına ilk olaraq küçə rəsimləri gəlir. Bu da əbəs yerə deyil, çünki 3D rəsimlərin ən gözəl və ən məşhur nümunələri elə küçədə yaradılanlardır. Qaleriya kimi küçələri seçən rəssamlar tez-tez formal sənət dünyasının qaydalarını pozaraq, ictimaiyyətlə təmənnasız və birbaşa ünsiyyət qurmaq üçün bu vasitəni seçirlər. Müasir küçə rəssamlığının əsası Britaniyada qoyulub. İngilis dilində street art kimi tanınan bu sənət son zamanlarda bütün dünyaya səs salıb. Xüsusən də 3D rəsimlər. Müəyyən bir nöqtədən baxdıqda bu rəsimlərin tamamilə real olduğunu görüb, hətta bir anlıq çaşıb özünüzü təsvir olunan məkanda hiss edə bilirsiniz. Elə bu effektivliyinə görə də 3D rəsimlərin çəkilməsi olduqca çətindir. Rəssam əvvəlcə təbaşirlə yerə şəklin eskizini çəkir. Sonra müxtəlif nöqtələrə gedərək oradan rəsmə baxaraq rəsmin necə görünəcəyini müəyyənləşdirir. Son mərhələ isə daha da çətin olan rəngləmə prosesidir. Küçə incəsənəti o qədər məşhurlaşıb ki, son zamanlar street art festivalların sayı və bu festivallara maraq durmadan artır. Hətta Google-da bu sahəyə biganə qalmayaraq küçə incəsənətinə həsr olunan Google Art layihəsini istifadəyə verib. Belə ki, servisin xəritəsində küçə incəsənətinin məşhur məkanları qeyd olunub. Küçə rəssamlarının bir özəlliyi də rəsimlərini yaymaq üçün tez-tez müxtəlif ölkələrə səyahət etmələridir. Əlbəttə ki, onlar yollarını Azərbaycandan da salırlar. Bu orijinal yaradıcılıq nümunələrinə isə yalnız gənclər deyil, uşaqdan böyüyə hər kəs maraq göstərir.